Yusubov Ramil İdrisoğlu 1948-ci ildə Xocalı rayonunda anadan olmuşdur. 1973-cü ildə Bakı Xüsusi Orta Polis Məktəbini, 1980-ci ildə SSR-i Daxili İşlər Nazirliyinin Akademiyasını bitirmişdir. Silahlı qüvvələrin sıralarında müddətli həqiqi hərbi xidmət keçmişdir. 1970-ci ildən Daxili İşlər orqanlarında xidmət edir. Cinayət axtarış strukturlarında xidmət aparmış, 1975-ci ildə Şuşa rayon Polis Şöbəsinin Cinayət Axtarış Bölməsinin rəisi 1980-1984-cü illərdə Azərbaycan Respublikasının Dağlıq Qarabağ Muxtar Vilayəti Daxili İşlər İdarəsinin rəis mavini 1984-1987-ci illərdə Əli Bayramlı rayonunun Polis Şöbəsinin rəisi vəzifəsində işləmişdir. 1987-1989-cu illərdə Naxçıvan Muxtar Respublikası Daxili İşlər Naziri təyin olunmuş, 1989-1993-cü illərdə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Cinayət Axtarış İdarəsinin rəisi, Pasport İşləri, Viza və Qeydiyyat İdarəsinin rəisi, Qadrlar İdarəsinin şöbə rəisi vəzifələrində çalışmışdır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 11 avqust 1993-cü il tarixli fərmanı ilə Naxçıvan Muxtar Respublikası Daxili İşlər Naziri təyin olunmuşdur. Azərbaycan Respublikasının Prezidentinin 29 aprel 1994-cü il tarixli 140 nömrəli fərmanı ilə Azərbaycan Respublikasının Daxili İşlər Naziri təyin edilmişdir. Azərbaycan Respublikasının Prezidentinin 3 may 1994-cü il tarixli 144 nömrəli fərmanı ilə General-Mayor 26 dekabr 1995-ci il tarixli 418 nömrəli fərmanı ilə General-Leytinant 15 yanvar 2002-ci il tarixli 637 nömrəli fərmanı ilə General-Polkovnik hərbi rütbəsi verilmişdir. Azərbaycan Respublikasının Konstitusiya dövlət quruluşunun müdafiəsində cinayətkarlıq və mübarizənin ictimai təhlükəsizliyin və əminəmanlığın təmin edilməsində ölkədə dövmət sabitliyin əldə olunub, qorunub saxlanılmasında xüsusi xidmətlərinə görə Azərbaycan Respublikası Prezidentinin 24 dekabr 1998-ci il tarixli 41 nömrəli fərmanı ilə Azərbaycan bayrağı ordeni ilə təltif olunmuşdur. 2009-cu ildə Polşa Prezidentinin sərəncamı ilə iki ölkənin münasibətlərinin inkişafına göstərdiyi xidmətlərə görə Böyük Zabit ordeni ilə təltif olunmuşdur. Ailəlidir, 3 övladı var.